Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Belarus Prezidenti Aleksandr Lukashenko Rusiyada üsyan cəhdi ətrafında yaranmış vəziyyətlə bağlı onu qəhrəmana çevirməməyə çağırıb. Lukashenko bu barədə mətbuat konferansı zamanı bildirib. O qeyd edib ki, Rusiya Prezidenti Vladimir Putin'dən və Wagner'in təsisçisi iş adamı Yevgeni Prigojin'dən də qəhrəman yaratmağa dəyməz. Dedim ki, heç bir halda məndən qəhrəman yaratmayın. Nə məndən, nə Putin'dən, nə də Prigojin'dən qəhrəman yaradan. Çünki biz vəziyyəti əldən verdik, sonra bunun həll olunacağını düşündük, amma həll olunmadı. Cəbhədə döyüşən iki nəfər üz-üzə gəldi. Bu işdə qəhrəmanlar yoxdur, deyə Lukashenko vurğulayıb. Xatırladaq ki, Federal Təhlükəsizlik Xidməti Rusiyada silahlı üsyana cəhdlə bağlı cinayət işinə xitam verir. Qurumdan verilən məlumata görə qanunsuz hərəkətlərin iştirakçıları belə vasitə cinayət törətməyə yönəlilmiş manevrlərinə son veriblər.